Selamun aleyküm, hürmetli kent sakinleri, hürmetli Aziz Müəllim, İcra Hakimiyyəti nümayəndələri, qəsəbə nümayəndələri, bələdiyyə nümayəndələri, iştirakçılar. Biz 30 ildir, 30 ilə yaxındır ki, biz şəhid ailələri bu dərdə qəlbimizdə daşıyırıq. Amma keçən ildən bu ilə keçən, yəni bu bir ərzində bu dərdi Vaqif kimi oğlanlar, cavan-cavan bizim balalarımız, Elizar kimi oğullar bizim dərdimizi təzədən təzələdilər. Mən bugün bütün şəhid analarının qabağında baş əyirəm. Allahdan onlara rəhmət diləyirəm. Qazilərimizə uzun ömür, can sağlığı arzulayıram. Və bugün bizim şəhid anaları müdafiə cəmiyyətinin sədri başda olmaqla Nəsibə xanım Əliyevanın adından, şəxsən öz qəsəbə nümayəndəsi olduğumdan, öz adımdan bütün bu tədbiri təşkil edənlərə çox sağ ol deyirəm. Hörmətli Əziz müəllim, Allah sizə də uzun ömür can sağlığı versin ki, bir neçə il fəaliyyətinizdə siz həqiqətən də Suraxanlı rayonunu, mən bunu fəxirlə, qururla deyirəm ki, siz bizim qəsəbəyə, bizim rayona gələndən bizim rayonumuzda çox dirçəlişlər olub. Həqiqətən çox dirçəlişlər olub. İstəyir maddi cəhətdən, istəyir mənəvi cəhətdən, istəyir şəhidlərin qatlarını açmağımız cəhətdən, hər bir tədbirlər cəhətindən. Mən sizə uzun ömür can sağlığı arzulayım. Çox sağ olun ki, siz varsınız, siz bizlərin yanınızdasınız həmişə. Sizin nümayəndələrinizə də can sağlığı arzulayıram. Anar müəllim, sizə də uzun ömür can sağlığı arzulayıram. Ki siz də hər vaxt sizin qapınızı döyəndə siz biz şəhidlərin qarşısında baş əyə durmuşsunuz, ayağa bizim qarşımızda hər bir işimizin dalıca qaçmışsınız. Burada hərbi komissarlıqdan iştirak edən qardaşlar, adlarını dəqiqliyi ilə deyə bilməsəm də, Veteranlar Cəmiyyətinin sədri Eldar müəllim burada var. Yəni, hər kəs bugünkü gündə burada iştirak edir. Bizə görə bura yığışıblar. Mən sizə də uzun ömür can sağlığı arzulayıram. Vaqif haqqında nə deyə bilərəm? Vaqif əmək, Allah sizə uzun ömür can sağlığı versin. Mən bilər ki, siz öz adınızı Nəvruzə vermişsiniz. Mən bugünkü günə fərq edir ki, həqiqətən sizin bu cümlə Nəvruz var. Allah sizə uzun ömür can sağlığı versin. Nə qədər bu kənddəki şəhidlərimiz var. Allah hamısının valideyninə səbr kəramət ətə eləsin. Bir də onu demək istəyirəm ki, bayaq anar müəllim qeyd elədi, biz bir yumruq tək olaraq birləşək. Nə qədər ki, Əziz müəllim bizim rayonumuzdadır. Allah onun iş fəaliyyətini burada axıracan, ömrün axıracan elə dayandırmasın, işləsin. Biz də onun dalıca bir yumruq kimi dayanıb, onun dalında bütün onun dediklərini əməl edirik.